Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı 25 saylı Nizami 2-ci seçki dairəsindən deputatla namizəd Ramin Əbilovdur. Ramin bəylə onun təşviqat kampaniyasını və ümumilikdə növbədən kənar parlament seçkilərini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Ramin bəy, xoş gəlmiş. Təşəkkür edirəm. İlk öncə tamaşaçılarımızı, vətəndaşlarımızı və seçiciləri də salamlayıram burada. Xahiş edirəm, tamaşaçılarımıza özünüz haqqında məlumat verin və nəyə görə bu dairəni seçdiyinizi bildirin. Tamam. Mən Əbilov Ramin Rəsuloğlu. Qısaca deyim, 1976-cı ildə anadan olmuşam. 1983-93-cü illərdə Şamaxı şəhərində orta təhsilimi almışam. 93-97-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetində təhsil almışam, ali təhsilimi. 98-ci ildən əmək fəaliyyətinə başlamışam və mənim ilk iş yerim Qızıl Xaç və Qızıl Aypara Cəmiyyətləri Federasiyasının Azərbaycanda olan diplomatik nümayəndəliyində humanitar yardımları nəzarət inspektoru olaraq çalışmışam 98-99-cu illərdə. 97-98-i unutdum deyim, hərbi Azərbaycan Silahlı Qüvvələrində xidmətdə olmuşam, sərhəd qoşunlarında. 98-99-cu illərdə dediyim kimi diplomatik nümayəndəlikdə işləmişəm. Sonra 2000-2003-cü illərdə kiçik sahibkarlıq fəaliyyətim olub. 2004-cü ildən 2018-ci ilin fevral ayına qədər də BP şirkətinin kontraktoru olan, nəqliyyat gömrük sahəsində kontraktoru olan Ace Forwarding Caspian şirkətinin hava nəqliyyatında baş gömrük idarəsində yerləşən broker şöbəsinin rəhbər olmuşam. Qısaca özüm haqqında bu. Mən bir ildir siyasi fəaliyyətə başlamışam demək olar ki və hal-hazırda işləmirəm. AK Partiya, rəsmi adı Vahid Azərbaycan Partiyasında başqanın sosial-iqtisadi məsələlər üzrə müşaviriyəm və bildiyiniz kimi AK Partiyanın 25 saylı Nizami 2-ci seçki dairəsindən namizədiyəm. Təbliğat-təşviqat kampaniyası necə gedir? İnsanlarla görüşəndə onların ən çox səsləndirdiyi problemlər hansılardır? Təbliğat-təşviqat kampaniyamız yaxşı gedir, yəni planlaşdırdığımız tərzdə gedir. Sadəcə olaraq bizim öz xəttimiz oldu, hətta bir layihə oldu. Demək, 60x300 mən adını qoydum öz dairəmizdə. Yəni 60 gənc tərəfdaşların bu işə dəstək verən komanda şəklində hədəf qoyduq ki, bu 60 adam bir ay ərzində 300 adamı qazandırmaq projesi. Və onu bitirmək üzrəyik, şükür Allah olsun. Biz daha çox o spekulativ nənə əli öpbək, seçki qabağa gedib bu şovdansa hədəf nəyə qoyduq? Həmin gənclər azı 10 nəfər, 10 seçicini qazanmaq günə və görüşlərimiz bu günə qədər əksəriyyət etibarilə bir və bir ailə və ailə oldu. Geniş toplantımız ayın 3-də nəzərdə tutulur. İnşallah demək, Nizami rayonu ərazisində yerləşən 4 saylı peşə liseyinin böyük akt zalı var. Orada bir toplantımız olacaq, bir 200 nəfərlik seçicilərinə. Problemlərə gəldiyində problemlər ümumiyyətlə Azərbaycanda mövcud olan problemlərin hamısı bu dairədə də var. Çünki bu dairəni Azərbaycanda bir adıya çevirmək olmaz. Sadəcə olaraq bu dairəni niyə seçdim sualına cavab versək, bu dairədə mənim bir 98-ci ildən bu yana bir belə deyək də bir əziyyətim var. Orada tərəfdaşlarım, dostlarım çox olduğu üçün potensialımı o dairədən gördüyüm üçün bunu partiyada da müzakirə elədik və belə qərar verdik ki, mübarizəni o dairədə aparmışıq. Maneələr yaradılırmı sizə? Valla, ümumiyyətlə, başqa bizim üzvlərdə, partiya üzvlərində, namizədlərdə olan şeyləri mən yaşamadım. Amma altdan-altdan kiçik neqativ hallar oldu, onu belə qabartmağa şey bilmirəm. Yəni, ümumən götürsək,
mənim dairəmdə dairə seçki komissiyası tərəfindən belə bir maneələrlə mən rastlaşmadım. Rəhman bəy, siz də qeyd etdiniz o nənələrin öpülməsi, artıq trend halına dönüb. Ümumiyyətlə, bəzi namizədlərin insanları küçümsəyərək onlara yağ paylaması, ət paylaması və bu tip halları ümumiyyətlə necə dəyərləndirirsiniz? Yəni, belə hallarla seçicini ələ almaq mümkündürmü? Gözəl sualdır. Mən əslində Facebookda bir çəkiliş elədim, o da gedəcək. Orada da toxunmuşam bu məsələyə. Demək, bu seçki saxtakarlığının 3-4 variantı var, bildiyimiz, bizim bəlkə bilmədiyimiz bir şeylər də var. Onun bir ən aşağılayıcı variantı da insanları ya pulla, ya ərzaqla sırf seçki dönəmində ələ almaqdır. Bu halları da mən də eşidirəm öz dairəmizdə. Yəni, artıq JEK işçiləri vasitəsilə, şəxsiyyət vəsiqələrinə götürülməsi, yığılması, siyahı tutulması, 10-20 manatla insanların səsini alınması, bu şeylər var. Münasibətim təbii ki, buna çox neqativdir. Və burada mən adətən çıxışlarımda yüklənirəm problemlərə. Bir də əsas rəqibim Sədaqət Vəliyevadır, onun üzərinə ki, iki dönəm bu adam millət vəkili olub. Əlin, barmağın barmağı üstə vurmayıb, bir problem həll eləməyib. Çünki mən demək olar ki, o ərazidə, bax, bunu fərqli olaraq kamerasız, Nizami rayonunda 300 tənha qoca var. Onun 87 və biraz artıq o dairənin ərazisinə düşür. Şəhid ailələri, əlillər və qazilərimiz var. Onların həm problemini dinləmişəm, böyük əksərisindən 90%-dən də görüşüm olub. Burada məsələn, buna ayrıca toxunaraq, amma o sizin ərzaq və pulla səs almağa gəlincə, mənim burada inciyəcəyim tərəf həm də seçicilərdir. Niyə? Çünki biz görüşlərimizdə əsasən narazılığı seçicilərdən bu tərzdə eşidirik ki, deputat gəldi, göründü, seçildi, bir daha görmədik. Yəni, bu standart mənim 90% eşitdiyim bu oldu. İndi mən sual verirəm 10-20 manata səsini satan seçiciyə. Yəni, belə əyri oturaq düz danışaq. Əgər biri gəlir, sizinlə sövdələşməyə girirsə və sən özün könüllü olaraq öz 5 il müddətinə öz səsini 10-20 manata satırsansa, sənin nə mənəvə haqqın qalır o adamdan tələb eləmək? Mən burada iki variant təklif edirəm. Ya o tərzdə və bunu da altını cızaraq deyim ki, bu təkliflər təbii ki, o yeni tikilən binada sosial durumu normal olan insanlara olunmaz ki, gəl 10 manat verim, 20 manat verim. Təbii ki, təminatlı adamı buna desən, ağır cavab alarsan. Bu kimə olur bu təklif? Sosial durumu ağır olan insanlara. Artıq bu insan onsuz da ağır durumdadır və cəmiyyətdə aşağılanmış kimi hiss eləyir yaşayış tərzinə görə. Bir də namizəd olan deputat gedir onu bu tərzdə aşağılayır. Mənim onlara sözüm budur ki, sizə o təkliflə gələn adamı siz də bacardığınız kimi aşağılayın, qovun və bir sarkazmda deyim ki, əgər gəlir 10 manat, 20 manat təklif eləyirsə, siz də ona deyin ki, madam bazarlıqdır, 10 manat yox, 10 min manat verir. 20 deyir, 20 min manat ver və deyin ki, onsuz da 5 il sizi görməyəcək. Bu 10 minə, 20 minə mən öz problemimi müəyyən qədər həll eləyərəm. Çünki bir daha onlar o 10 manat, 20 manatdan sonra nə siz onları görəcəksiniz, nə onlar sizi dinləyəcək. Yəni belə. Rabi bəy, düşünmürsünüz ki, bu problemlərin əsas səbəbi, bu kasıb təbəqənin, belə deyim, bu ehtiyacların qarşılığında həmin o payları, belə deyək, qəbul etməyinin səbəbi həm də onların marifləndirilməməsindən irəli gəlir, onların haqlarını bilməməsindən irəli gəlir. İşin içində bu da var. Yəni, təbii ki, biz ümumiyyətlə Azərbaycan toplumu olaraq son vaxtlar buna yüklənirlər, marifləndirmə sözü yeni qulaqlarımızı işitməyə başlayıb. Amma ümumiyyətlə qanunları bilmirik, bilmək istəmirik, marifləndirmə proqramları və prosesi getmir. Və təbii ki, bu sahədə də həmçinin. Marifləndirmə çox zəifdir, insanların çoxu mariflənməyib. Yəni, ola bilər ki, bu insan bilsə ki, bu əməlin özü həmin namizədin namizədliyini ləğv etməyə qədər gedib çıxa bilər. Toplanıb 10 nəfər, 20 nəfər, 50-100 nəfər həmin adamı
çəkiliş eləyərlər və üzərinə gedərlər və özləri İsa, Musa lazım olmadan, Ramin lazım olmadan bu məsələni şişirdib və bunun üzərinə gedib haqlarını ala bilərlər. Yəni, o namizədi o siyahıdan çıxarda bilərlər hətta. Marifləndirmə işimiz zəifdir və dediyim kimi insanlarımız da burada obyektiv, subyektiv səbəb var. Bu seçkilərdə çox pasivdir. Bunun da insanların üzərinə çox yüklənəmirəm. Çünki insan bir dönəmi yalan danışar, iki dəfə, üç dəfə. Dairə var, 5 dəfədir seçilir. Bəli. Adamın qapısını döyürsən, adam özü çaşır ki, deputatlığa namizəd özümü gəlib söhbət eləməyə. Adətən bunlar ələmanları, nümayəndələrin göndərilər. Özlərini sıxışdırmırlar. Sıxışdırmazlar, yuxarıdan baxar, bir pafosla filan, ya bir poz verirlər özlərinə. Bu var və inanmırlar seçkilərə. Çünki insan 20-25 il dairə var ki, eyni adamın üzünü görür. Məsələn, son gündən hamımız bildiyimiz kimi müəyyən dairələrdə artıq xalq özü bunların üstünə gedir. İstəyir o Beyləqan olsun, Çingiz Qənizadənin üzərinə, istəyir Sevinç xanımın üzərinə Suraxanda o zıq cəmatı olsun, istəyir Aydın Mirzəcanzadənin üzərinə o Mingəçevirdə olan hadisə. Yəni, bunları biz özümüz bu tərzdə silməliyik, tarixə göndərməliyik. Artıq deməliyik ki, nə bizim yalan dinləməyə vaxtımız var, nə də biz sizin yalanlarınızla artıq doymuşuq, allanan deyilik. Yeni simalar, yeni potensial insanlar, doğrudan da xalq üçün nəsə eləmək istəyən adamlar artıq da. Çünki parlament, respublika, insan vücuduna bənzətsək bunu, insanda ən önəmli orqanlardan biri beyindir. Beyin işləməyəndə iflic olur. Hətta bir tərəfi işləməyəndə belə iflic olur. Bu dövlətin, bu respublikanın beyni də onun parlamentidir. Ən ciddi hüquqların qorunması, qanunların qəbul olunduğu yer odur. Ali qanunverici orqandır. Bu deputatların da əksərisi adətən üç fəaliyyəti ilə yadda qalır. Ya bunlar qanunlar qəbul olunanda hər biri gözəl bir təkliflər, ağıllı bir ideyalar və yaxud fikirlər söyləməklə yadda qalmalıydılar ki, bu olmayıb. Əksərisində bir neçə ad istisna olmaqla. Bundan bunlar yadda qalmayıb. İkinci, seçildiyi dairə ilə sıx təmasda olmalıdır ki, oradakı əhalinin sosial-iqtisadi problemlərin, hüquq sahəsində olan problemlərin və s. problemlərini işıqlandırıb, müəyyən strukturlar qarşısında qabardıb və həllinə nail olmaq ki, bunu da şəxsən mən dairəmdə 99% dedilər ki, o adamın yarısı dedi tanımırıq, yarısı dedi görmürük və heç bir problemimizi də həll eləmir. Bununla da yəni bunlar yadda qalmayıblar. Tam tərsinə bunlar yəni lağlağa və məskərə obyektinə çevrilən öz çıxışları ilə, bəzi təklifləri ilə, xalqa ağıl verməkləri ilə ki, qaldılar. Bundan da əhali artıq qəzəb, nifrət, kin oyadır onlara qarşı xalqda. Üçüncü də ya da bu insanlar öz təmsil olunduğu peşə və ya sahəni, məsələn, həkimdirsə həkim, müəllimdirsə orada o mətbəxtdə olan adam kimi, oradakı dərsləri daha yaxından bilən adam kimi orada səsləndirib yenə də bir ya qanundan qabulunda, ya o problemlərin həllində bu istiqamətdə fəaliyyət göstərməliydilər. Məsələn, mən Sədaqət xanımın həkimlərin maaşının artırılması ilə bağlı 10 ilə yaxın müddətdə bir çıxışım bilmirəm, görməmişəm, umuram ki, heç yoxdur da. Və başqalarına da bu şamil olunur. Yəni, qısası, üzümü tutub həm də burada keçmiş o dəfələrlə, o kresloları çürütmüş deputatları demək istəyirəm ki, bu hansı kleylə yapışıbsızsa oranı qopardın, durun. Xalq sizi qopardı mı incə oradan? Özünüz üzü sulu gedin. Yəni parlament xor kapellası döyür, yatmaq yeri döyür. İnsanları ələ salan bir məclis deyil və hobbi də deyil. Özünüzə bir iş güc tapın, hobbi istəyirsinizsə, buraxın bu parlamenti insanların haqqını, hüququnu müdafiə edən, dərdi ilə dərdlənən insanların öhdəsinə. Rəhman bəy, elə söz düşmüşkən, yenidən namizədliyini irəli sürən köhnə deputatlarımız var ki, belə deyim, xalq içində çıxanda hətta onların adlarını belə tanımırlar. Onların bu hərəkətlərinə münasibətiniz?
anlamadım. Namizədliklərini irəli sürməyə. Hə, hərəkətinə münasibətim namizədlərin. Elə bildim xalqı deyirsiniz. Xalqı çox normal qarşılayıram, hətta gecikmiş sayıram üzərinə getmələrin. Xalq liderliyi öz üzərinə alıb və öz fikrin ifadə eləməlidir və öz haqların özü müdafiə eləməlidir. Qaldı o təkrar-təkrar və utanmadan təkrar yenə namizədliyim verən parlament, daha doğrusu dırnaqarası millət vəkillərə münasibətim budur ki, adama sual verərlər. O qərar qəbul olundu ki, biz bacarmırıq, ayaq uydura bilmirik, bizi buraxın deyən deputata. Bu təkrar verən adamlar əleyhinə bir səs verdilərmi? Mən onu izlədim, orada bir nəfər əleyhinə danışan Arif Rəhəmzadı. Qalan hamısı xoruna verməyib. Yəni, ən azından mövqey nümayiş elətdirdi adam. Bunu ilə mən o adama hörmətim var ki, bir mövqey qoydu ki, bu tərzdə olmaz və əleyhinə çıxdı, bir səs də o verdi əleyhinə. Bunlar hamısı, biz bacarmırıq, biz ayaq uydura bilmirik yeni sistemə, nədir bu, islahatlarına, bizi bıraxın deyən adamlar təkrar hansı məntiqə, hansı ağla sığaraq təkrar gəlir, elə bil sən qovulmusan və yaxud özüm mən bu məclisdən gedirəm deyib təzdən qayıdırsan ora. Yəni, bunu çox təbii ki, negativ qarşılayıram. Yəni, ya orada o qərarı verməzdiniz, ya da vermişsinizsə, icazə verin, çəkilin qırağa, dediyim kimi. Xalqı düşünən, dərdi ilə dərdlənən, problemlərin ən azından həll etməyə çalışmaq istəyən insanları buraxın ora. Sizi gördüyüdə, yəni bu sizin adınız harda hallandı? Harda hallandı? Korrupsiya hallarında, tenderlərin bölüşdürülməsində, Avropa müftəlində. Müəyyən monopolist bir rejimdə, hər hansı bir iqtisadiyyatda, hər hansı bir sahəyə əl qoymağızla. Hamı insanlar bunu gözəl bilir artıq. Və bunları, bu siyahını genişləndirə bilərik sadəcə olaraq. Həm vaxtımız azdır, həm də insanların təkrar-təkrar deyib, nə zehnin, nə ürəyin bulandırmağa gərək bilmirəm. Ram Bey, elə siyahı demişkən, bugünlərdə, yəqin ki, sosial şəbəkələrdə gördünüz, artıq parlamentə təyin olunmuş deputatların siyahısı tərcə olundu. Bu siyahıya münasibətiniz? Valla, o siyahıya münasibətim mənim bir mənalı deyil. Yəni, bu siyahını bir, adama deyənlər səndə hardandır. Sən bunu dərc edirsənsə, demək sən də onlarla bərabər işləyirsən. Bu bir. Qaldı əgərləri ehtimaldırsa, o ehtimalları biz də bilə bilirik, siz də bilə bilirsiniz. Təxminən hansı dairədə, hansı işlər getdiyinə, kimə daha çox ağırlıq verib, ona sifarişlər olunur ki, buna işləyin. O tərzdə ehtimal verə bilərik. Qlobal təbii ki, biz də dəyişikliklər gözləmirik. Çünki islahat dediyimiz bu dövr idi. İslahat dediyimiz tam başqa cür olmalı idi. Burada bir kosmetik dəyişikliklər olsa-olsa ola bilir. Bu qədər. Amma o siyahını dərc eləmək, özün başqalarından ağıllı göstərənlərə də sözüm budur ki, bu ilə xal qazanmaq olmaz. Ram Bey, uzun illərdir seçkilərdə saxtakarlığın şahidi oluruq və bu video faktlarla da hətta nümayiş etdirilib. Amma bu yaxınlarda keçirilmiş bələdiyyə seçkilərində bunun təkrar şahidi olduq. Necə düşünürsünüz? Yəni, bu bələdiyyə seçkiləri, bu Milli Məclis seçkilərinin də saxtakarlıqla keçəcəyinə bir siqnal deyildimi? Burada da bir çox insanlar deyir ki, əgər bələdiyyədə bu oldusa, bu birində də təbii ki, eynisi olacaq. Burada mən böyük əksəriyyət kimi düşünmürəm. Niyə görə? Ona görə yox ki, doğrudan da böyük islahatlar gedir, doğrudan da bu kosmetik dəyişiklikdir. Yox, ona görə yox. Burada mən yenə odaqlanıram, yüklənirəm xalq və seçicilər tərəfə. Bu yöndən ki, xalq bələdiyyəni bir struktur kimi tanımır. Bələdiyyə sizdir, mənini bilirik ki, Azərbaycanda adı var, bir müddət torpaq satdılar, sonra o torpaqlar da qutardı, indi də pul yığmaqla məşğul olub, adı bəlli olmayan, hara getdiyi bəlli olmayan bir pul və səlahiyyətlər də yoxdur. Xalq ona görə bələdiyyə seçkilərinə ümumiyyətlə əhəmiyyət vermir, desək, el arasında. Amma parlament, məsələn, biz indi gəzdik də komanda ilə, tək-təkdə gəzdim seçicilərlə görüşəndə, İnsanların bir qismində ümitsizliyi var ki, bizim səsimizdən nə həll olur, amma bəzisi də can atır ki, doğrudan da mənim səsim nəsə həll eləyirsə, iştirak eləyək, dəyişək. Yəni, parlamenti bələdiyyə ilə bir səviyyə qoymadıqları üçün, ola bilər ki, burada o cür düşünən insanların yarısı seçkiyə gələr,
orada səs verər və istədiyi namizədə verər. Artıq onu kim saxtalaşdırır, nə olacaq, o ayrı mövzudur. Amma bələdiyyələrdə olanı 100-100 burada şamil eləmirəm, o da mən izah elədiyim argumentlərə görə ki, xalq parlamenti bələdiyyə ilə bir tutmur. Demək, onda namizədlərin üzərinə xalqı, belə deyim, seçkiyə səsləməyin, onların inamını qaytarmaqda böyük yük düşür üzərinə. Bəli, bəli, böyük yük düşür, həm də çox ağır prosesdir. Çox ağır prosesdir. Məsələn, bizdə ya bu qanunla tənzimlənsə ki, neçə dəfə olar, bu əslində deputatlığa heç bir ölkədə yoxdur, mən bunu misal olaraq deyirəm ki, tutaq ki, iki dəfə oldum bəzdir. İstəyirsən, bunlar 10 dəfə olanı var, 5 dəfə olanı, ən azı 2-3 dəfə olanlardır. Ona görə insanlarda ümidsizlik var, bu ümidi qaytarmaq, seçkidə saxtakarlıq var, bu olmayacaq. Bu. Ona görə təbliğat, təşviqat kampaniyası da qısa, çox qısıtlı, dar keçdiyinə görə biz namizədlər başqa seçkilərdən fərqli olaraq daha çox yükləndi. Çünki maarifləndirməklə də məşğul olmaq bilavasitə bizə düşdü. Televiziya vasitələri yoxdur. Yəni, yaxşı ki, bu sosial şəbəkələr var, internet televiziyalar var. Bu tərzdə xalqa səsimizi çatdırır. Yeri gəlmişkən, ictimai televiziyanın qoyduğu qiymətlər, buna münasibətiniz? Münasibətim əla. Azərbaycanın əksərisi Avropa standartlarından da üstün səviyyədə yaşayır və pulumuzu bilmirik hara qoyaq. Buna görə gedib orada onu xərcləmək olar. Yəni, bu da bir gülməli tariflər, gülməli rəqəmlərdir ki, buna ancaq oliqarx pulu çatar. Çıxasan orada təbliğat, təşviqat, kampaniya və aparasan, onu da nəzərə alsaq ki, nə ASTV-yə, nə ictimai TV-yə, baxıcı sayı və rəqabət necədir, onu heç kim eləməz. Bunu əslində dövlət, hakimiyyət ədalətli şəkildə bu şeyləri daha rahatlaşdırıb, bütün seçicilər şərait yaratmalı idi ki, efirlərdən hamı ədalətli və bərabər şəkildə istifadə eləsin. Ramin bəy, və son olaraq ənənəvi sualım. Seçicilər nəyə görə sizə səs verməlidir? Gözəl sualdır. Bu sualı mənə tək siz verməmişsiniz, bir neçə adam verib. Mənə niyə verməlidir? Bir, insan üç adından yaşayır, üç adından ölür. Bir, ona uşaqlıqda ata-anasının verdiyi ad var ki, bu pasport, şəxsiyyət vəsiqəsi dediyimiz yerdə təsbit olunur. İkinci, öz yaşantısı ilə bir ad qazanır, bir də xalqın ona verdiyi ad olur. Dolayısıyla 43 yaşım var, mənim bir tərcümə-i halım var. Mən o tərcümə-i halıma dayanaraq, işlədiyim o yerlərə, yəni bu günləri Azərbaycanda bir adam haqqında məlumat almaq 2x2-dir. Nə qədər gözəl danışsan, onun neqativlərinin uzağı 5-10 dəqiqəyə çıxardarsan. Buna arxayınam. Elhamdülillah, demək, çox şükürlər olsun ki, istəyir Qızıl Xaçda işlədiyim dönəmdə 2 il, yaşlı tənha qocaların, şəhid ailələrinin, əlil proqramı, bunların hüquqların müdafiə eləməklə və orada bir ad qoyub getməyimlə ki, o ayrı bir 2 saatlıq mövzudur ki, məsələn, Əli İnsanovun üzərinə bir gün hamı gedə bilir, amma o zaman cavan oğlan 22 yaşında bir Ramin Nəbilov onun əmsi arvadın yardım alma siyasından çıxardırdı, bunu ilə gündəmdə qalırdı, o boyda təşkilatda. Bir o var, bir işlədiyim sonuncu iş yeri var, bir də həmin dairədə dediyim kimi, kifayət qədər, birincisi, özümüz də əvvəllər orada yaşamışıq, həm tanındığım bir çevrə var, orada əlaqələrimiz və bir zəhmətimiz var. Onun indi hər şeyi burada açıqlamağa uyğun bilmirəm, amma potensialımız məhz o dairədə, mən özümə aid edirəm, böyüdür. Bəzi adam soruşur ki, həm də partiyozun adı niyə Ağ Partiyadır? Mən buna özümdən, kimsədən fikirləşmədən elə cavabı belə verirəm ki, bizim Ağ Partiyanın rəsmi adı, buradan da deyim seçicilər bilsin, Vahid Azərbaycan Partiyasıdır. Yəni, o bülletənlərdə elə əks olunur. Amma bunun adının dəyişməsi ilə bağlı biz artıq müraciət eləmişik. Ədliyyə Nazirliyinə proses gedir. Keçmişi ağ olanların partiyası. İnsanlara, vətəndaşlarımıza ağ gələcəyi üçün çalışmaq istəyən, ağ günə çıxartmaq istəyənlərin partiyası və qarıya qara, ağa ağ deyənlərin partiyasıdır bu. Bizim belə bir kompleksimiz yoxdur ki, əgər doğrudan da hakimiyyət bir şeyi yaxşı deyiləsə,
durub deyək ki, bu gün yaxşı elədilər, bizə başqa cür. Xeyr, bizim elə bir kompleksimiz yoxdur. Çünki vətən, dövlət bizim hamımızındır. Biz dəfələrlə deyirəm, yola qarşı ola bilmərik, yol lazımlı şeydir. Amma yolda çuxur varsa, yolda bir zibillik varsa, biz ona qarşı danışırıq, danışacaq da. Və milli müxalifət olmağımızla da qürur duyuruq. Təşəkkür edirəm, Ramin bəy. Sizə seçkilərdə uğurlar arzulayıram. Mən sizə təşəkkür edirəm. Bir daha seçicilərə, dəyərli vətəndaşlara müraciət eləyərək demək istəyirəm ki, gəlin əl-ələ verək. Bu seçkilərdə heç olmadığı kimi aktiv olaq və sizə söz veririk ki, biz bir olsaq, o verilən səsləri də sona qədər qoruya bilərik. Təşəkkür edirəm, sağ olun. Sağ olun. Bugünü bu qədər əziz tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı 25 saylı Nizami 2-ci seçki dairəsindən deputat və namizəd Ramin Əbilov idi. Sağ olun, salamat qalın.